Əziz tamaşaçılar, Qarabağ bölgəsində Ramazan gündəliyi rubrikamız davam edir. Hər bir gündəlikdə qarşınıza çıxır, sizinlə müzakirələr aparırıq. Müxtəlif mövzuları təqdim etməyə çalışırıq. Əsas da məqsədimiz ilahi və mənəvi kamilliyə çatmaq, insanların maarifləndirilməsi, eyni zamanda bu ayın xeyrindən, bərəkətindən feyiz almasıdır. Dinimizin ən önəmli prinsiplərindən biri insanın zəhməti, əməyidir. Biz əməyimizlə insan oluruq. Quran-Kərimin xitabı ilə hər bir insanın əməyi öz zəhmətinə bağlıdır. Ruzisi öz zəhmətinə bağlıdır. Əlbəttə ki, ruzini verən Allahdır. Ancaq Allah zəhmət çəkənə, əmək sərf edənə, bu yolda tər tökənə ruzi verir. Həzrət Peyğəmbərin bir hədisində iş görənə alnının təri qurumadan onun işinin əvəzini verin deyir. Bu nə deməkdir? O deməkdir ki, zəhmət çəkənə dinimiz qiymət verməyi, dinimiz kömək etməyi, dinimiz dəstək olmağı əmr edir. Bir hekayə, bir qısa hadisəni sizinlə bölüşmək istəyirəm. Bir qız məşhur bir elm hövzəsində, məşhur bir elm şəhərində gəzərək alimlərdən tövsiyə alır, alimlərdən məsləhət alırdı. Və özü üçün də düşünürdü ki, hər dəfə alimlərə sual verəndə bu suallar doğru cavablandırılır. Hər hansısa bir alimin cavab tapa bilməyəcəyi bir sual axtarırdı. Bir gün çox düşünüb daşındı və əlinə bir kiçik kəpənək alıb məşhur bir alimin yanına getdi. Düşündü ki, alimə əlindəki kəpənəyi ovcunda sıxıb sual etsin ki, əlimdəki kəpənək sağdır, yoxsa ölüdür. Əgər sağdır desə alim, o əlindəki kəpənəyi sıxıb öldürəcək, yox, ölüdür desə açıb buraxacaqdır və həmin alimi bir növ haqsız duruma düşürəcəkdir. Alimin yanına gələn xanım bu sualı alimə ünvanlayır. Əlini ovcunu yaxınlaşdıraraq, ey alim, söylə baxım, əlimdəki kəpənək sağdır, yoxsa ölüdür. Alim qızın üzünə baxır, düşünür və deyir ki, sənin əlindədir qızım, sənin əlindədir. Həyat bizim əlimizdədir. Həyat bizim seçimlərimizdən ibarətdir. Haqq və batilin arasında seçim etmək hər bir insanın öz yoludur. Biz öz seçimlərimizi başqasına yükləyə bilmərik. Biz öz seçimlərimizdə başqalarını günahlandıra bilmərik. Hər bir seçimin arxasında insan ağlı, insan təfəkkürü dayanır. Biz doğrunu seçsək, qarşımıza doğrular çıxacaq. Biz doğru olmayanı seçsək, qarşımıza yanlışlar çıxacaq. Həyatımızın fəlsəfəsi budur. Onun üçün çalışmalıyıq, doğruları seçək. Doğrulara yönələk, haqqı seçək. Haqqın yanında olaq, o zaman haqq da bizə doğrunu göstərəcək.